əvvəlki illərdə olan hadisələrə, bugün dünyaya gələnlərə də bir nəzər yetirək, sonra qayıdaq studiyaya. Bugün Türkiyənin siyasət adamı Bülent Ecevit dünyaya gəlib. 28 may 1925-ci ildə dünyaya gələn Ecevit 1974-2002-ci illər arasında düz 5 dəfə Türkiyənin baş naziri seçilib. Ecevit siyasətlə yanaşı yaradıcılıqla da məşğul olub. Şair, jurnalist və publisist kimi qabiliyyətləri ilə də adından söz etdirib. Qabiliyyəti ilə adını Azərbaycan musiqi tarixinə yazdırmağı bacaran Habil Əliyevin doğum günü də bu tarixə təsadüf edib. Mahir kəmançı ifaçısı 28 may 1927-ci ildə dünyaya gəlib. Xalq artisti Seygah, Bayatı Qacar, Bəstənigar, Bayatı Şiraz, Rahab, Bayatı Kürt, Cahargah, Rast, Zabul muğamlarına yeni kəmançı həyatı verib. Azərbaycan musiqi tarixində müstəsna xidmətləri ilə seçilən Bəstəkarlar İttifaqının sədri Professor Firəngiz Əlizadə də bugün ad gününü qeyd edəcək. Müasir Azərbaycan musiqi mədəniyyətinin dünya miqyasında ən tanınmış simalarından olan Firəngiz Əlizadə 1947-ci il təvəllüdlüdür. İncəsənətin başqa bir qolu olan aktrisalıqda ad qazanan Naibə Allahverdiyeva da 1963-cü ilin bugünü doğulub. Xalq artisti bir çox filmlərdə və tamaşalarda unudulmaz rollar ifa edir. Şam ışığında musik maçı tonka maçı musik maçı tonka maçı musik maçı tonka maçı Məhəbbətdən söhbət eləyəcəyik. Gecə saat 1-ə kimi sənin yolunu gözlədim, gəlmədin. Harda itib batmışdın, atan şiq. Naibə xanımla eyni il və eyni gündə dünyaya gələn Azərbaycanlı stand-upçu Zemfira Meftihəddinovanı da təbrik etməyə bilmərik. 2000-ci il Sidney Olimpiadasının qızıl, 2004-cü il Afina Olimpiadasının isə bürünc medalını qazanan Zemfira xanım müstəqil Azərbaycanın birinci olimpiya çempionu kimi tarixə düşüb.